qadından sənə heç vaxt dost çıxmaz. Məni salırlar o vəziyyətə. Çox insanlar var ki, gözü götürmür məni. Çox. Qadından sənə heç vaxt dost çıxmaz. Bu ki, sən kişi xeylağına dostluq elə, kim qadın xeylağına. İndi hamıdan qaçıram, heç kim də məndə inciməsin. Çünki başım elə daşlara dəyir ki, bilmədən məni bilirsiniz necə də. İnanıram, insanlara inanıram. Və məni salırlar o vəziyyətdə. Ən yaxşı hamıdan uzaq olasan, sənin dostun, sənin yaxınların, əlbəttə ki, sənin ailəndən başqa sənə heç kim dost ola bilməz. İndiyəncə də mərdim azarlarım var. İndiyəncə də mənim istəyirlər ki, mən bu səhnədən uzaqlaşım. Rəqs aləmində çox insanlar var ki, gözü götürmür məni. Çox. Özlərinə hərdən sual versinlər ki, onlar özlərini şedevr sayılarsa, o şedevr sayanlar gəlsinlər bir o şedevr elədiyi hərəkətlərindən birini mən eləsin. Mənim qədər eləsinlər. Əməkdə görsətsinlər, musiqi yaratsınlar, rəqs yaratsınlar, məktəb yaratsınlar, tələbə yetişdirsinlər. Bunu eləsinlər, sonra da desinlər ki, Fatimə Şi kimdir, Fatimə rəqqasədir. Öpürəm.